Kuşum Gatab Sultan İstirahət Mərkəzi, VIP Dental, Turşlu Ailəvi İstirahət Mərkəzi və Köklü Sazı Sazevi təqdim edir. Salam, əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri, Lider TV-də Teleməkanın ən reytingli verilişi, sənin ulduzun. 5 gün xoş ovqat və həftənin 2 günü xoş ovqatda sənin ulduzun. Bu ad uğrunda gənc istedadlar, aşıqlarımız, musiqçilərimiz yarışırlar. Buyur əzim, Günay xanım, sən də tamaşaçılara salam. Hər kəsi salamlayıram, ekran qarşısında əyləşən tamaşaçılarımıza salamlayıram. Uşaqlara hamısına uğurlar arz edirəm. Bol-bol səslər, inşallah. İnşallah. Gəl bura görün. Yeni iştirakçımız var, balaca. Nətərsən? Mikrofonu bir yaxın tut mikrofonu. Necəsən? Yaxşı. Neçə yaşın var sən? 9. Kimin tələbəsən? Cavaş müəllim. Neçə sinif oxuyursan? 2. 2-ci sinif oxuyursan? Maşallah. Nə oxuyasan bugün? Xarabülbül. Xarabülbül. Bax, əziz tamaşaçılar, bax, görürsünüz, bizim gördüyümüz iş bax bundan ibarətdir. Necə yaraşıqlı bir uşaqdır, məşallah. Səhnəyə yaraq, hələ çox hörmətli müziklərimiz, bunu qaval vurmağına baxarsınız. Dünən bizim NV Production-da, Köklü Saz evində oldu, bunun o qaval vurmağını belə əsrə kişilər kimi belə. Hətta dünən bir müğənni var idi, mənlə bir mahnı yazdırmağa gedirdi, onu müşahidə etməliydim. Ona dedim, oxu, dedi, bunu oxuyamağından sonra mən oxumuram. Bir 30 yaşında bir müğənni dedi ki, bunu oxumağından sonra mən oxumuram. Maşallah olsun, bu bizim 21 nümrəli iştirakçımız Vüsal İsmailovdur. Hı? Bəli. Neçə nümrəli iştirakçısan? 21. Ay, sağ ol, 21. 21 nümrəli iştirakçısıdır. Bir səs üçün Azərsel nümrəsindən 82-70-ə, 10 səs üçün 92-70-ə, 20 səs üçün 95-70-ə göndərə bilərsiniz. Mən hər zaman deyirəm ki, Lider TV-nin rəhbəri sağ olsun ki, bax, belə bir gəncləri efir məkanına çıxardır. Hər efirdə bunu dönə-dönə deyirəm. Çünki digər kanallara, digər verişlərə baxırsan, nə bilim, elə biri evlənməkdən danışır, biri boşanmaqdan danışır, biri baxıcıdan, cindərdən, molladan danışır, biri nə bilim, ondan danışır. Amma bizdə şükürlər olsun ki, bu kanalda həmişə milli dəyərlərə üstünlük verirlər. Hər zaman, bax, belə bir yeni yetmə gənclər, yeni yetmə balalar efir məkanına çıxır. Bax, görürsün, 9 yaşında bu Lider TV-də oxuyur. Bir arxivi var. 9 yaşında mənim də oxumağım var idi, amma nə olsun, belə bir efirlər yox idi ki, biz çıxaq orada oxuyaq, hər kəs bizi tanısın. Uğurlar sən, əzizim, inşallah, yaqın ki, irəliyən dəqiqələrdə sənə şərait yaradacaq, oxuyasın. Yaxşı? Bugünkü müsifləri sizlərə təqdim edim. Yenə bizim gözəl sənətkarlarımız, bilirsiniz ki, Temir Mustafayev, Allah rəhmət eləsin, həyat yoldaşı haqq dünyasına qoşulub, ona görə bir həftə gələ bilmir. Birinci ki, bazar ertəsi günü inşallah Temir əmi də burada olacaq, onu salamlayırıq, Allah Temir əmiyə can sağlığı versin. O bizim canlı kalfiyyimizdir, canlı əfsanəmizdir, Allah onu var eləsin. Və bugünkü müsiflərimiz yenə kimlərdir? Xalq artistimiz Sabir Əliyev, gözəl sənətkarımız. Digər xanım xatın bizim müğənnimiz, əməkdar artistimiz Rəhlə xanım Bəndəliyevə. Cavanşir müəllim də mənəm ki, təqdim edim də. Cavanşir müəllim Quliyev, xoş gəlmişsiniz. Salamlayırıq hər kəsi. Əməkdar artistimiz. Əməkdar artistimiz. Var olun. Və kimlər var burada? Mənim dostlarım, qardaşlarım, gözəl virtuoz musiqçilər. Güləruz musiqçilər. Bəli.
güləriz, ədəbli, ərkanlı, böyük, kiçik yeri bilən və söz nəsil mənasında hər biri bir virtuozdur. Xoşovqat ansamblı rəhbər Afiq qardaşımız. Papı Gözəl ansamblı erşənliyinə dəvət etmək istəyirsə, efir boyu əlaqə nömrələr gedir. Təbii ki, mənim aparıcılığımla, Kamil Sərməsovun oxumağı ilə belə erşənliklər başlayır. Hətta mən bildiyimə görə Lider TV-də digər verişlər var. Əli müəllim verişi var, axşam gedir. O verişə də hətta bunu dəvət edirlər. Hətta keçən dəfə Cavanşir Məmmədovu çəkirdilər burada. Hətta Xoşovqat ansamblı Sabir Əliyev, gözəl sənətkarlarımıza da ansambl lazım olanda hamısı gözəl musiqiçilərdir, bunu dəvət edirlər, hə, Sabir müəllim? Ona görə var olun, sükanı bax belə saxlanır, yaxşı dostlar. Bugün... Kərbasızdır, sonra kərbə edir. Buyurun, mikrofona danışa, xahiş edirəm. Xahiş edirəm o dediyim sözü mikrofona danışa. Dediyim. Buyurun, tamaşaçılarımızı, dəyərli tamaşaçılarımızı, Nami müəllim, salamlayırıq. Uğurlu ömür, gözəl ömür arzulayırıq dəyərli tamaşaçılarımıza. Hər dəfə vurğulayıram bu konsertlər, bu tamaşalar, bu oxumaq, çalmaq hamısı dəyərli tamaşaçı üçündür. Dəli. Xalq üçündür. O yüzden xalqımızı salamlayaq, xalqımıza nəğməli ömür arzulayaq və ansamblda dedi ki, Cavanşir müəllimlə, Sabir müəllimlə və qeyrisilə görürsən. Və hələlik deyirəm, hələlik kərvasızdır, kərvə də olacaq, kərvalış da olacaq. O yüzden darıxmayın, yani sizə uğurlar arzulayırıq, işinizdə müvəffəqiyyət arzulayırıq və iştirakçılar, sizə həvəs arzulayırıq. Gözəl-gözəl ifalar edin, tamaşaçının, dinləyicinin yanında kalın. Həyəcanı gətirin, təyəcanı olsa verin Sabir Əliyevə, həyəcanı boğub öldürəcəm. Həyəcan sizə yaxın gəlsə, onu göndərin, görün başına. Boğub öldürəcəm. Bəli. Təşəkkür var olan bizim əziz dostumuz, gözəl sənətkarımız, xalq artistimiz Sabir Əliyev. Bir alqışlamaq lazımdır bu böyük sənətkarları. Siz fəxr edin ki, və mən də fəxr edirəm ki, bax belə bir böyük sənətkarlarla biz bunları yaxından görürsünüz, sizə xal verir, siz, hansı gün nöqsanlarınızı deyir. Allah ömür versin. Bir Əli Bəhman Vətənoğlunun bir şeiri var. Deyir ki, min il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik, nə biləcəklər? Yadigar qalmasa onlara bizdən, biz nələr etmişik, nə biləcəklər? Bax, bizim etdiyimiz iş bir göz qabağındadır və siz bu böyük sənətkarları üzbəyüz görürsünüz, hətta onların o fikirlərini, onlardan xal alırsınız, onlarla eyni səyləni paylaşırsınız. Bu sizin üçün bir fəxirdir. Rəhra xanım, buyur. Xeyir olsun. Mən də musiqiçilərimizi salamlayıram, sizləri salamlayıram. Gözəl gənclərimizə uğurlar diləyirəm. Allah hamısının səsinə qüvvət versin, can sağlığı. Liderçilərə də min dəfə alqış. Təşəkkür. Cavanşir Məmmədov. Mən də təbrik edirəm. Rolls-Royce sürən vaxtında, nə bilim, Azərbaycanın imperatoru. Allah sizə can sağlığı. Cavanşir Məmmədov, bu maşınlar nə oldu sən Allah? O maşınlar... Yaxşı oldu. Yaxşıdır. Yaxşı oldu. O maşından gözləyir ki, sən nə vaxt evlənəsən, sənə bir toy kərvanı düzəldəcək. Hə, Sabir müəllim? İnşallah, maşallah. Həcən abi, mən deyim fikrimi. Xalqın, cəmaatın içində olur, olan da sözünü deyirəm. Elə indi gəl telefonda dedilər. Bu verilişin, bax bu sənin ulduzun 8 verilişin, bunlar cavandılar, o qədər hələ dərk eləməzlər. Bunun ən gözəl xüsusiyyəti odur ki, siz aşıq oğlu olaraq, gözəl sənətkar olaraq, Hacı Namik Fərhadoğlu olaraq siz eləyə bilərdiniz ki, bu tək saz çalanlardan ibarət olsun. Ancaq siz hər tərəfli eləmişsiniz bunu ona görə ki, kimin nə istedadı var gəlib burada göstərək. Yetər ki, yaxşı bacarsın, hər şey gözəl olsun. Ona görə deyirəm ki, əgər sən bura xərclədiyin pulları toplasan, bir Rolls-Royce çoxdan varırdı səndə. Valla elə bir... Mən onu bilirəm. Və o səs vermədi... Maşınlardan. Təşəkkür. Təbii ki, xalqımız var olsun. Mən hər zaman deyirəm, Lider TV var olsun, rəhbəri sağ olsun. Hər zaman deyirəm ki, bu kanal mənim ikinci evimdir. Və bu kanalda o qədər sərbəstçilik var ki, Allah can sağlığı versin bu kanalın rəhbərinə. Dünən bir neçə dövlət qulluqçuları var. Onlarla bir Dədə Qorqud parkı var, orada yürüyüş edirik. Söz düşdü o kanaldan, bu kanaldan. Hər zaman hər kəs deyir ki, Allah rəhbəri heçan sağlıq etsin. Hər zaman bu kişi şəxsiyyətdir, bu kişi gözəl insandır ki, hər zaman bu kanalda bayağı verişlər var. Səhər-səhər baxırsan o verişlərə, adam utanır. Sabir Əliyev keçən də bir yaxşı söz deyir ki, deyir, mən ailəmlə oturub Lider TV-yə baxıram. O verişlərə baxıram ki, çünki burada nəsə utanacaqlıq bir şey yoxdur. Amma verişə baxırsan, bir də görsən səhər tezdəndən filan kəs belə deyir, ayıbdır, bu şeylər kimə lazımdır?
Kimə lazımdır? Heç olmasa bunun kanalın, o atvesin olan insanlar deməlidir ki, bunları yığışdırın da, bu millətin, görürsünüz, aşıq sənəti getdi, UNESCO düşdü, Muğambız UNESCO, SESCO, bax, belə bir sənətçilər. Bizim verişimizdə görürsünüz ki, hər zaman aşıq və muğam oxuyanlar olur. Başqa nə bilim, bayaq oxuyanlar səni deyirlər, məni deyirlər, bu təbii ki, bizim kanalda və bizim verişdə ola bilməz. Ona görə... Hətta bu yaxın, o günü Polad Bülbül oğlunun Gəli Səhər mahnısını oxudu, bəli, o cavan uşaq. Bəli. Estrada mahnıları da var, qoy kim istəyir gəlsin. Yaxşı olsun, gözəl bəli, olsun, gözəl əsər olsun. Bəli, bəli. Təşəkkür əzizim, var olun. İndi redaktorumuz Zabir bəy, bugünkü düelçilər kimlərdir və nəticə gəlsin ekrana, baxaq görək kim Məsəfə Azərsel nömrəsindən dəstək ola bilərlər. Pərvanə Beylə Qanlı. 0%. Mən sizdən xahiş edirəm Zabir bəy. Mən dədəm Aşıq Fərhaddan xahiş edirəm. Orada 1% bu xanıma səs göndərsin. Xanımın adının qarşısında 0 rəqəmi istəmirəm olsun. Onu və sizdən xahiş edirəm 1% ora artırın. Xanımın adının qarşısında 0 olmağı mənim üçün olmaz rəqəmi. 1% heç olmasa bu xanımın da səsi olsun. Bunlar özləri o məsuliyyəti hiss etmirlər, amma mən bir 79% Natiq Namazov. Köbərim. Elnur Kürdəmirli. Elnur, niyə sən bir 20%? Kürdəmirdə məşallah, bir dəqiq narın. Sezon qutarıq. Canı sağ olsun. Nəticələr gələr ekrana və ümumiyyətcə səsi gəlməyən iştirakçılarımız da var. Mən irəliyən dəqiqələrdə onları sizə deyəcəm. Bir ifa vaxt ala bilərik, Sabir. Vaxtımız var, bir ifa... Buyur, buyur, səs istə və keç ifa, öndəsən, hələli öndəsən, nəticə dəyişə bilər. Yəni, elə fikirləşmə ki, elə mən 79%-əm. Yəni, 79%, yəni 50 manat dəyərində sənə səs gəlib. Yəni, bu deməkdir. Yəni, o bir əlində baxandı. Elə başa düşməsinlər ki, zamanat tamaşasılar, nə bilim, orada bir böyük bir 50 manat dəyərində sənə SMS gəlib. Buyur. Mən ilk növbədə müsiflərimizi salamlayıram və bizi izləyən tamaşaçılarımızı. Mən Xırdalan şəhərində doğulub, boya başa çatmışam. Xırdalandan səs istəyirəm və əslim Qərbi Azərbaycandandır. Zəngəzurlarımızdan, qafanlarımızdan səs istəyirəm. Sən gözəl musiqisisən. Bir dəfə bizim verişimizdə də qonaq oldun. Sözün əsl mənasında gözəl bir performans göstərdin burada. Buyur, buyur hazırlaş, buyur, buyur hazırlaş. Əziz dostlar, sənin ulduzun 8 yarışmamız başladı, amma mən bir ay vaxt uzatdım ki, yəni gözəl istedad olan musiqiçilərimiz, müğənnilərimiz, aşıqlarımız, xanəndələrimiz, hətta bədii qiraətçilərimiz qoşula bilərlər. O iştirakçılardan elə biri bax bugün bəxt edim qoşuldu. Sizin də gözəl səsiniz, gözəl ifa etmək qabiliyyətiniz varsa dinlə. Qoşula bilərsiniz. Buyur. Müəllim, xanıma söz verək də özü də. Yox, istəyər. Təbii ki, müraciət edəcək növbəsində. Başlıq. Buyur. Thank you.
Təşəkkür, təşəkkür. Gözəl ifalar idi. Redaktorumuz Zabir bəy, iştirakçıların anonsu gəlsin ekrana. Anonslar gəlsin, sonra reklamlar. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Tural Gədəbəyli 2. Mehraç Kəlbəcərli 3. Akşın Tovuzlu 4. Şirinbala Gədəbəyli 5. Mirnağı Hüseynov 6. Elnur Kürdəmirli 7. İlqar Astaralı 8. Eldar Qubalı 9. Nurlan Səfərov 10. Tunar Kəlbəcərli 11. Elmidar Ağcəbədli 12. Kamran Gədəbəyli 13. Əliş Kəlbəcərli 14. Afiq Qazaqlı 15. Eloğlu Lirikli 16. Əli Vüqaroğlu 17. Pərvanə Beyləqanlı 18. Pərvin Salyanlı 19. Natiq Namazlı 20. Vüqar Cəllabadlı 21. Vüsal İsmailov Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. Xoş Ovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənnilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Yaşa səni, ana vətən! Ölkənin görkəmli sənətkarlarının münsib kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlum. Bunlar ulduzdur Namiq müəllim. Yaxşı ifa elədin. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050-733-3343, 055-210-4005 nömrəsi ilə əlaqə saxlayın. Təşəkkür, əziz dostlar. Sənin ulduzu 8 yarışmamızın ikinci düel həftəsidir. Bizim Natiq Namazovun ifasını eşitdik. Məncə gözəl bir ifadədir. Bəyəndin sən də bir müğənni kimi. Çox gözəl. Hətta yerimdə rəqs edirdim, görmədiniz mi? Toyların olsa apara bilərsən. Əlbəttə ki. Yəni, nəzərdə. Ansambla saldım. Ansambla saldım, gözəl. İndi isə səs faizindən kim öndədir Zabir redaktorumuz? Elnur Kürdəmirli, Elnur Kürdəmirli. Buyur, Elnur, gəl. Buyur. Sən də səs istə. Sən elə bir səs istə bilərsən ki, sənə cəmaat dəstək ola bilər. Salamlayıram, ekran qarşısında əyləşən, bizi izləyən tamaşaçılarımızı var olsun. Çox hörmətli sənətkarlarımızı var olsunlar. SMS-də arxada olsam belə, yəni burada müsiflərimizin qabağında oxumaq mənim üçün bir şərəfdir, bir böyük məktəbdir. Doğma və müsiflərimizdən 50 xal da ala bilərsən. Qismətdir o. Qismətdir. Kürdəmir rayonundan SMS gözləyirəm. Var olsun öz doğma vətənimi. Kürdəmirdən SMS gözləyirəm. Ən çox da Çağrı kəndindən. Uzaq doğrusu salamlarımı göndərirəm. Ən çox da Çağrı kəndindən. 100% elədi. Ən çox Çağrı kəndindən. Çağrı kəndindən səsdir. Ora böyük hesab etdikdə sənə dəstək olarlar inşallah. İnanla, mən onu eləyəcəkdim. Çağrıya qucaq dolusu salamlar. Namiq müəllimin adından bir də özümün alasımdan salamlar göndərirəm. Buyur əzim, buyur. Oradan mic
kifrinə qaşınam, olub olmaz mı yığıb gedərəm. Olub olmaz mı yığıb gedərəm, öz evimi özüm yıxıb gedərəm. Belə bu dönüş dünyadan çıxıb gedərəm, bir düşün, bir daşım götür, qoy eylə, məni unutmağa tələzmə hələ. Olub olmazımı yığıb gedərəm, öz evimi özüm yıxıb gedərəm. Belə bu dönüş dünyadan çıxıb gedərəm, bir düşün, bir daşım götür, qoy eylə, məni unutmağa tələsmə hələ. Sən nə istəyirdin, nələr etirdin, oxuma ki qomandan yan məhəbbətin. Sən nə istəyirdin, nələr etirdin, oxuma ki qomandan yan məhəbbətin. Görməliyim başıma ya nələr gətirdin. Görməliyim başıma gözəl, gözəl, Elnur Kürdəmirli, Kürdəmir İski Mafiya, çox gözəl, çox bəyəndim. Mən hətta müsiflərimizə deyidim, indi təbii ki, onlar mənim işim deyil, onların işidir. Amma mən də bir musiqisi kimi, bir aşıq kimi sənin o oxumağını, sərbəstliyin, o keçdər, şənlik, güləriz, səhnədə bu hamısı səndə var. Yaqın ki, indi müsiflərimizdə, mən müsiflərimiz və Temirəm də burada yoxdur. Hər zaman bunlardan, hətta kezində və Sabir müəllimə deyirəm, mən heç bir zaman tam səmmi deyirəm, bir Allahımı saxı, heç bir dəfə xahiş etməmişəm ki, bu mənim ya qədəbəylidir, ya bu mənim qohumumdur, ya bu mənim dostumdur, ona xal ver, ya onu təriflə. Olub, bir dəfə demişəm, ola bilməz. Çünki bu müsifin saləhətidir. Bu müsiflərin, biz ona əgər deyirik, ay müsif, ay hörmətli sənətkər, falan kəsə bu, onda nə müsif? Ona görə, təbii ki, mənim öz fikrimi dedim, amma o böyük sənətkərlərimizdən görə 50 xalı kim alacaq? Səs gəlməyən iştirakçılar kimlərdir? Həyəcan. Kamran Qədəbəyli, Əliş Kəlbəzərli, Asif Qazaxlı, Eloğlu Lerikli, Eloğlu Lerikli, Nurlan Səfərov, Birnağı Hüseynov və Əliş Kəlbəzərli. Bunlara əgər səs gəlməsə, bazar ertəsi inşallah düeldə olacaqlar. Hələ iştirakçılarımız elə yerində addımlayırlar, heç birinə hələ səs gəlməyib. Bunlar bilirlər də nə eləmək lazımdır. Deyir elə çıxaq orada Namiq Xeyrxax oğlandır da, bizə dəstək olacaq. Amma da bilmirlər ki, bu yaxından mən özüm bir realit bir şovda iştirak elədim, dostlar. Tam səmmi deyirəm, yəni söhbət oradan getmir ki, mən orada, mənim heç bir xərcim çıxmadı orada. Amma mən getməmişdən qalaq, bütün dostlarıma dedim ki, mən orada yarışmadayım. 50 min manat dəyərində bir dənə düelə çıxmama mənə səs gəldi, 50 min manat. Mən 15 layihə etmişəm, 15 layihə mənə 50 min manat pul qazanmamışam. Demirəm siz aşıq namiqsiz, sizi bu boyda kütülə tanıyır, biraz özünü tərifləmək çıxmasın. Amma hansı ki, mənim orada dostlarım var idi, illərdə onların məclisində iştirak edirdim. Mənə siz bura yarışa çıxırsınız, məncə hansı ki insanlar var, onlara təbliğat aparmaq lazımdır, qohum əqrə. Siz o qədər populyar deyirsiniz, nə qədər o qədər də gündəmdə deyirsiniz ki, sizə kimlərsə dəstək olacaq. Ən azından qohum əqrəbə, dost tanış, bunlara demək lazımdır. Məsələn, xanım çıxır oxuyur, bir səsi var, 1% yoxdur. Bu nə deməkdir? Buyur, Pərvanə xanım, mikrofonu götür, səs istə və oxu. Hər vaxtınız xeyir olsun, mən də salamlayıram dəyərli müsiflərimizi və eyni zamanda ekran başından bizi izləyən tamaşaçılarımızı salamlayıram. Namiq müəllim, mənə keçən həftə bizim Beyləqanın fəxri olan, gözəl şair olan, Gireyli bəylər
bu ekran vasitəsilə onu salamlayıram. Keçən həftə nə oldu? Dəstək olmuşdu. Ona görə bəlkə də indi olmuşdu. Bilmirəm, SMS barəsində. Həm də bilir. Mən Kiləyli bəyləri salamlayıram. Yaxşı şeirləri var, amma dəstək olsa mən görərdim. İndi də yəqin ki, baxmır. Mənə elə gəlir ki, baxsa dəstək olar. Doğulub boya başa çatdığım Beyləqan rayonundan dəstək gözləyirəm. Beyləqanda çox gözəl insanlar var. Bizim də orada dostlarımız var. Yaxşı fermerlər var. Orada maşallah olsun. Bilirsiniz ki, Beyləqan quzusu maşallah olsun. Bir nümrədir. Çox sağ olun, Namiq müəllim. Mən üzümü tuturam. Gədəbəydən bizi Elçin müəllim izləyir. Ona səs gözləyir. Gədəbəylərdə səs də. Kartof satdılar bir dəqiqə maşallah. Vəziyyət yaxşıdır. Və ümumiyyətlə, bütün məni bəyənən, səsimi bəyənənlərdən səs gözləyirəm. Sən bir xanımam, yəni bəli, ona görə dəstək olsunlar, mən də razıyam. Sən iki dəfə də bizim verişimizdə səni çağırmışdım, verişimizdə dəstək olmuşduq. Orada bax o hörmətli münsifləri yerində əyləşmişdim, düzdür, münsif kimi yox, qonaq kimi. Oxumuşdun, yəni sənə biz dəstək olmuşduq. Amma indi görək sənin bugün nə oxuyasan, nə inəsən, buyur, meydan sənindir. Saz ifası Şəhriyar Rasını salamlayır sizləri, Şəhriyar, mən də səni salamlayıram. İlk dəfə görmüşəm səni mən çay üstə, öhtükcə nəğməmi ahəstə. Deməyim kanım olanda
Baba biz insanlıq insanlara insanlıq edək. Qoy deməsinlər deyirəm belə qoy deməsinlər. İnsan olum neyləm sənə bir halda mən sizin yanınıza gəldim, o demək ki, vaxtdan keçib. Burada saxlamaq lazımdır. Yəni, mən dünən bir muğam oxuyan gəlib, məşallah, 12 dəqiqə oxuyur, gəlirəm, deyirəm ki, saxlam. Sonra deyir ki, Nabiq müəllim, hörmətsiz etdim. Deyirəm, abala, bura sənin sola konsertin deyil, efirdir. Efirin vaxtı var. Hətta mənim atam Aşıq Fəhrad, ustadım, başımın tacı, gözümün nuru. Ustadım oxuyanda deyirəm ki, limit, vaxt var. Vaxtdan səmərəli istifadə. Elə olur ki, birdən mən nəticələri satdıra bilmirəm. Çünki ver televiziyadan aldığımız vaxt var, sonra satanda biz deyə bilmirik. Çox hörmətli müsiflərimiz, buyurun. Üç nəfər iştirakçılar barəsində fikrinizi bildirin. Və 50 xal kimə gələcək? Və sonra Əli, bizim bu baləcə balamız hazırlaşsın, yeni iştirakçımızdır, gedəylək. Hə, o otursun qəşək rahat, biz də deyək. Bəli, oxudular, çalışdılar, cəhd elədilər ki, gözəl çıxsın. Yaxşı da çalışırsınız, sağ olun. Natıqdan başlayalım. Natıq yaxşı musiqiçi olacaq. Gəncdir, gözəl ifa elədi. Sadəcə olaraq bir şey var. Bir şey var ki, dostlar, mən özünə dedim. Elə bu natiq buradadır, o bildi. Amma bütün o simli alətlər, ifaçıları, gərək qulaqları alətdə olsun. Hökman, ifa oldu, olmadı. Çünki simli alət elədi ki, kökü biraz düşə bilir, qaça bilir. O yüzden diqqətli olsunlar. Natiq elə ifa olacaq, ifaçı olacaq inşallah. Özdə nə yaxı xoşuma gəlir? Həvəslidir. Çox. Maşallah, həvəslidir. Hər dəqiqə ilə, hər dəqiqədən hər dəqiqəyə həvəsi artır. Uğurlar Natiq bala. Və o Kürdəmirli balası. Elnur Kürdəmirli. Emir, sən çox cəsarətli oxudun. Maşallah. Sənin boyun buxun da səhnəyə yaraşır. Bilirsiniz, səhnə onu sevir. Kim səhnədə utanır, o uduzur. Bir mənalı olaraq. Səhnədə gərək cəsarətli olasan, şücayətli olasan, inadlı olasan. O yüzden sən onu etdin, oxuduğun mahanda xoşuma gəldi. Və xanım qız, şur təsnifi oxudun. Görmürəm o qızı mən, Namiq müəllim, haradadır? Hə. Qasım Kizlərdə. Nə üçün bəs, nə üçün bəs, nə? Gözlərin nə? Heç gülməz. Sən dedin gözlərin mi? Gözlərin. Gözlərindir, hay soğul, aydındır, gözlərin. Nə üçün? Bəsdir, gözlərin heç gülməz. Sağ ol. Sənin məlumatın var.
Muğam oxuyursan, amma Zəngülöy biraz işlədir ilə boş vaxtda. Oxumada durma Zəngülöy, nə məcburdur ki? Yox, yox, Namiq müəllim, toylar başlayır da, ona görə olsun tədbirdə zəhət olur. Amma Zəngülöy işlədir ilə, biraz nə qədər evdə işlətsin, o qədər sənin xeyriyyədir, açılar Zəngülöy. Namiq müəllim, mən bu etapda, bu yarışmaların içərisində... Üç nəfər yarışdı, bəli. Mən 50 xal kimindir? 50 xalı gözəl yol var. Bakı Kürdəmir yolu, getdi Kürdəmir yolu ilə dostumuzun ünvanına. Kürdəmir... Eşk olsun, belə davam elə. Elnur Kürdəmirli 50 xal. Böyük sənətkarımız, elə bir 50 xal sənin üçün 500 deyib. Valla elə belə xal deyil. Xal qarşısının özü də Sabir Əliyevdən 50 xal almaq. Elə bir banka pulu qoyursan, çəki götürmüsən. Öpürəm sizi, buyurun. Sabir müəllim hamısını vurğuladı. Yəni qızımızın pərvanə haqqında da. Elnur doğrudan da mənim xoşuma gəldi. Natiq də, yəni, çox gözəl çaldı. Keçən dəfədən mənim ondan xoşum gəlmişdi. Mən də 50 xalımı Natiqə verim. Gözəl. 50 xal, sən Qərb Azərbaycana get, 50 xal. Yeri pərəsti eləyirsiniz, ha? Zarafat edirəm, buyurun. 50 xanım Natiq. Mənim dəyəri dostum. Haycan, bunların üçü də yaxşıdır, əladır. Sözün əsli mənası da əladır. Skripka, Natiq, Kanifol vur skripkaya ki, biraz iskajeni olmasın. Amma qalan şeylə hamısı əladır. Yəni, gözəl musiqiçisən. Elnur, Kürdəmirli, çox meydan girsən. Çox əladır, Sabir mənim də qeyd elədi. Sizin ikinizə də xal veriblər. Qalıb bizim Pərvanə balamız belə qanlı. Gentilmeni elər zamanı. Pərvanə xanım, qeyd eləyim ki, qadın müğənniləri çox zəngülə vuranda adamın xoşuna gəlmir. Hə, nəyə lazım? Ümumiyyətlə, bu zəngülə məsələsi ki var. Bu zəngülə İran oxumağında çox olubdur. Bizim də ifaçılıqda, məsəl üçün, Cabbar Qaryağda olub, Seyid Şünski olub. Dədə Süleyman baxır biz. Dədə Süleyman olubdur. Dədə Süleyman zəngüləsinə, zəngülə Bəhram Nəsiboğlunun mağur təsimi, nə bir... Mahur təhsil, məni heyran etdi, yenə qara gözlərin, dələlay, lay, day, lalay, dələlay. Yəni, orada zəngülə bilsə nədir olmaz? Bax, Sabir Mirzəyev də olubdur, gözəl. Var, elə oxuyanlar var ki, olan bu olan. Məsəl üçün, məsəl üçün. Dostum, onlar o cür zəngülə eləmirlər. Xırdalıq eləyirlər sadəcə. Rəhməti Səhavət Məmmədovda. Bəli, bəli, amma xırdalıq olmasa da muğam olur. Gədir Ustamovun özündə. Yox, yəni. Savaşır məllim, oxuyan qızlarımız var. Gözəl, cavan, elə gözəl oxuyurlar. Mən demirəm ki, zəngüləri gözəl işləyir. Var. Bəli. Zəngül olmadı, oxumuğam onda heç oxumuğam deyil. Bəli. Xanımın sadəcə zəngüləsi işləmədi. Sarıyevada da zəngülə var. Mən demirəm belə. Amma bir şey ki, narahatsansa, eşidirsiniz məni? Pərvanə xanım, biz zəngülədənsə narahatsansa, onu eləmə. O eləmək demək deyil ki, sən plan doldurasan. Biz başa düşürük. Əgər o zəngüləyə narahat girirsənsə, eləməyin. Çünki nəyə görə oxumağın sənə gözəldi, o zəngülə müəyyən qədər 50 xal gəldi sənə. 50 xal gəldi Beyləqana. Sadəcə olaraq mən məsləhət görürəm. Yuxudan duranda, efirə gələndə sənin ulduzuna təmiz keçi südü. Keçi südü. Keçi südü. Kənd yumurtasının sarısı, bir də doşaq, bəhməz deyirlər. Ondan qatı onun üstünə vur, ondan sonra gör necə cəhsək vurasan. Hə, və indi mən, necəsən, yerin çox yaxşıdır. İndi mən nəticələri istəyəcəm redaktorumuz Zabir bəydən. Nəticələri görək, dəyişiklik varmı, yoxsa? Gəlsin ekrana baxaq. Hə, Natiq, hələ ki öndəsən, müsiflərimizin xalından sonra iştirakçılarımız Pərvanə xanım 20 xal, 20%. Və Elnur Kürdəmir 20% və hələlik Natiq öndəsən. Buna görə bunu sizə təbrik edirəm. Reklamlardan sonra bizim Fusal, İsmailli və digər həftəmizin liderləri onlar da oxuyacaqlar. Reklamlar. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Tural Gədəbəyli 2. Mehraç Kəlbəcərli 3. Akşın Tovuzlu 4. Şirinbala Gədəbəyli 5. Mirnağı Hüseynov 6. Elnur Kürdəmirli 7. İlqar Astaralı 8. Eldar Qubalı 9. Nurlan Səfərov 10. Tunar Kəlbəcərli 11. Elmidar Ağcəbədli 12. Kamran Gədəbəyli 13. Əliş Kəlbəcərli 14. Afiq Qazaxlı 15. Eloğlu Lirikli 16. Əli Vüqaroğlu
17 Pərvanə Beyləqanlı, 18 Pərvin Salyanlı, 19 Natiq Namazlı, 20 Vüqar Cəllabadlı, 21 Vüsal İsmailov. Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8270-ə 1 səs, 9270-ə 10 səs, 9570-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç. Şovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənnilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Yaşa səni, ana vətən! Ölkənin görkəmli sənətkarlarının münsib kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzulayıram oğlum. Bunlar ulduzdur, Namiq müəllim. Yaxşı ifa elədin. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050-733-3343, 055-210-4005 nömrəsi ilə əlaqə saxlayın. Tamaşaçıları salamlayırıq. Sənin ulduzu 8 yarışmamızın ilk duel həftəsidir. 21 nömrəli iştirakçımız kimdir? Vüsal. Ən kiçik. 9 yaşlı iştirakçımız. Vüsal. Yo, Vüsal. Vüsal İsmailov. Bir mikrofonu mənə verirəm. Qardaş. Qardaş. Bizim Naxçıvan şəhərindən, Azərbaycanın müxtar respublikasından qonağımız gəlib. Necəsən qardaş? Yavaş, söndürmüsən bunu. Mənim nə işim var? Gəlir səs? Gəlir. Seyid, bunu düzəlt. Yaxşı, xoş gəl. Yaxşı, xoş gəlmişsən. Bu bizim saz ifaçısıdır. Nəsə bəxti bugün gətirmədi mikrofon. Nə oxuyasan? Xarı bülbül. Xarı bülbül. Buyurun, musiqilərimiz. Lədən. Sənə mən
quzu kəsim. Özü də şirin oğlan, oxumağı da şirin. Səhnə mədəniyyəti də çox gözəldir. Oturuşu, ki, hə, 70 yaşı var, hə? Necədir? Necə verərsiniz buna? Buna mən 500 xal verərəm, 1000 xal verərəm. Maşallah, şirin, maşallah. Maşallah, Allah qorusun. Görürsən? Müəllimin də salamlayaq, Şəvakin müəllimi. Gözəl müəllimdir, muğam oxuyan, muğam müəllimidir. Buradan salamlayaq, balamıza da uğurlar. Müəllim də şərtdir, amma insanın özünün qabında da olmalıdır. Bunun Vüsal, duruşuna bax, maşallah olsun. Ritmi gözəldir Vüsal balanın. Namiq müəllim, həm də ritmini tutur, amma bir dənə də deyim, buradan müəlliminə səsləndirirəm. Çox hündürdən oxutmasın. Bu uşağı çox oxumayın. Zildən. Bax, bunun zəngüləsi də biraz, zəngüləsində biraz elə bil yorğunluq var. Çox zildən oxuyur, zildən oxuyur. Bəli, çox oxuyur. Olmaz, olmaz Namiq müəllim. Bəzi belə istedadları, bu müəllimlər gərək ona diqqət yetişsin. Bilavasitə diqqət yetişsin, bir mənalı olaraq. Çox oxutmasınlar, çox qışqırtmasınlar. Var olun əzizim, vaxtımız azdır, öpürəm sizi, gözəldir. Bizim dostlarımız var, Moskva şəhərindən bizi izləyirlər. Xasay müəllim, Surxay Əliyev, Oktay qardaşım, Altay qardaşım, Turşusu, Gədəbəy. Tanıyırıq hamısını, salamlayırıq. Və bizim dəyərli bir dostumuz var, çox peşəkar vəkildir. Fərhad müəllim, o da Gədəbəyildir, onu da salamlayıram. Öpüb bağırıma basıram. Pərvanə, bir Aygün xanım adında bir xanım var, Sumqayıtdandır. Deyir o xanıma mən dəstəyəm, ona SMS göndərirsəm, amma dillə dəstək olmaq lazım deyil, SMS-lə dəstək olmaq lazımdır. İndi bizim bu iştirakçı da Bab Baləcə deyir, boyu var, dam dolusu toyu var. Belə bu Bab Baləcə boyu yox, bunun elə bu artıq hər kəs bundan danışır. Bunun o simasından, bunun o üzündəki o təbəssümdən. Buna mən quzu kəsim. Bu təpədən dırnağa bir istedaddır. Mən bu uşağı... Suyumu çəkir də ona görə. Görsün. Hə, füzüllüdür qadın hanım. Qarabağ, yerim. O saç göndər də. Necəsən qardaş? Yox, qardaş Naxçıvan. Şimnaq müəllim. Qarabağla, qağa, buyur. Mən də sizi salamlayıram, müsiflərimi salamlayıram, peşlərimi salamlayıram. Həftən liderisən, yenə lideri uğrunda çalışırsan. Bəli, bəli. Oxuduğum 273 sayılı məktəbin direktoru Səməndər müəllim başda olmaqla bütün müəllimləri salamlayıram və onlardan səs gözləyirəm. Sənin müəllimi də buradadır. Bəli, ona da. Aşıq Əli Dərələyizdir. Öpürəm sən, əziz qardaş, sən də bundan. Bax, müəllim belə olar. Keçən həftə bizim bu tar ifasın Afiq. Afiqdə Afiqin anası deyir ki, bu müəllimi deyir, buna dəstək olmur. O qədər. Amma bax, bunun müəllimi hər gün işini gücünü atır, gəlir, bax, bunun yanında var ol sən, əzizim. Sənə də salamlayıram, demişəm. İkinci gün həftənin həftə arası bir hazırlaşın, müəllim tələbə siz, bəlkə bağladım sizi. Yəni biz də müəllim tələbə saydıq, bunlar görək həsin. Buyur əzizim, buyur hamısı bir zarafatdır. Uğurlar sənə elə bir gözəl ifet ki, və 5 dəqiqə, xahiş edirəm 15 dəqiqə yox, 5 dəqiqə. Çünki o birərinə də baxsasın, buyur.
Təşəkkür, təşəkkür Əli Vüqaroğlu. İnan Allaha, mən bu saz ifa edəndə nə bilim, tüklərim biz olur. Və təşəkkür. Əşi, bu uşaq ifa eləyəndə valla mən feyziyab oluram. Həqiqətən. Onun siması, o səhnə duruşu. Həqiqətən. Bax, belə... bu baləcə, ümumiyyətcə, bax görürsünüz, bugünkü, bu dəfəki mən biləm ki, sənin ulduzun 8 seçimi hamısı bir-birindən gözəldir, hamısı qaymaqdır. El oğlu, gəbəri görüm. Təbəri görürüm. Elə ol, nətərsən? Gecikirsən, ey Firəzadə. Yeni bir şey öyrənmirsən, Mahsul Qırmızı Güldan. İbodan zaten öyrənmirsən bir şey. Musiqiçilər, bir də bu oxuyanda gülmən, ha, yaxşı. Deyir, musiqiçilər gülür, mən də ona görə biraz həyəcanlanıram. Xahiş edirəm, bir deyil, iş görmən. Yaxşısan, təşəkkürüm var kiməsə? Səs deyirsən kimlənsə? İstəmir, da bu heç kimlə səs istəmir. Buyur. Bu da bizim Afiq Qazaxlı, ölüm. Sən də bir gəbir, sən də bir səs istə də bir görək bəş. Salamla da ölüm bir müəllimini. Bizə baxanlar salamlayıram. Burada Əlişan müsiflərimizi salamlayıram və Qazaxlılardan səs deyirəm. Ay Qazaxlılar, hardasınız? Desənə bir dənə. Hə deyin də. Hə deyin dəstək olun da mənə. Qazaxlılardan səs deyirəm. Öpürəm səni. Buyur yaxşı. Buyur. Təşəkkür. Təşəkkür. Gözəldir. Mən istərdim ki, səs verməyə çox az qalıb. Mən istərdim ki, gəlin siz də səs istəyin. Buyurun. Bir də hər mən hər tamaşaçılarımı salamlayıram. Desə nömrəli iştirakçıdan özünü təqdim edirəm. 11 nömrəli iştirakçıyam. Elmdar Ağcabədli və müəllimim Nizami Kəlbəcərini buradan salamlayıram və dəstək gözləyirəm Ağcabədlilərdən. Tovuzlu balası, buyur. Hər vaxtınız xeyir. Dəyərli müəllimlərimizə salamlayıram. Efir qarşısında bizi izləyən dəyərli izləyicilərimizi salamlayıram. Səsdə və dəyərli ansamblimizə səsdə bir kəlmə və Tovuzdan da dəstək gözləyirəm və bütün bölgələrdən. Buyur. Müsbətləri salamlayıram. Azərbaycanın bütün bölgələrinə səs gözləyirəm. 10 nömrəli iştirakçıyam. Adı nədir? Tunar Kəlbəcərli. Sən gələn həftənin liderisən, bilirsən? Lideri uğrunda çalışırsan. Axıra qədər belə qalsa, gələn həftə sən oxuyasan. Buyur. Mən Səfərov Nurlan, 9 nömrəli iştirakçıyam. Müsiflərimizi salamlayıram. Efir qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram və bitirdiyim Cəbrayıl Musiqi Şəhər Uşaq Musiqi Məktəbindən səs gözləyirəm. Təşəkkür müəllim. Müəllimdir də bu artıq. Riyaziyyat müəllimimizdir. Sağ olun, müəllim. Mən də hamını salamlayıram. Cəllabatlı balası. Qəti qorxusu yoxdur. Cəllabatlı olsam da Namiq müəllim. Bizim əslimiz gedirli erikə çıxır. Yəni bütün çağımlılardan səsləyirəm. Alaqa nömrələr gəlsin. Baloğlan müəllim demişən, amma həmə toluşmam, mənə toluşum. Yəni bütün Lerikdən, Astaradan, Lənkərandan, Masallığın hamısında səs gözləyirəm. Bütün cənub zonasına salam var. Bəli, Biləsvardan, İmişdən, yəni mənə çox yerdən dəstək olur. Talış dində danışdın. Bəli. Deyən ki, talışları salamlayıram. Hamə toluşun salamlamış qardınım. Salam əleyküm. Talışımı salamlamış. Eşq olsun, eşq olsun, gözəl. Qubalı balası, gəl. Gəl. Ya meydana geldi ha? Niye et coğraf giymişsin ayağına? Coğraf var mənim, burası makasın için olandı bu. Ha? Ha? Ha, böyle giyinme kişi. Biraz o bu siz coğraflardan giyinin, yarışa geldi, buyur.
Eldar Qubalı 8 nömrəli iştirakçı. Bütün Azərbaycanımdan, Qubamdan səs istəyirəm. Çox sağ olun. Amma bu gələn həftə düelə çıxmaq təhlükən var ha. Olsun da mən axıra və çıxmalıyam düelə. Halal olsun sənə, yaxşı. Gəl görüm, bax, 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 bax. Ay mənim ana körüm, qurbanam sənə körüm. Salyan. Pərvin Salyanlı 18 nömrəli iştirakçıyam. Buradan müsahibləri salamlayıram. Və Salyandan, Sarvan kəndindən. Harika nömrələrisi gəlsin. Və bütün Azərbaycan bölgələrindən. Nə hazırlamısan? Gələn həftə kim yaxşı hazırlaşsan və üzərində işləyirsən? Və. Gördün bizim o Əli Vüqaroğlu necə gözəl ifa etdi? İnşallah gələn həftə. Hələ o Qarabağlı deyil, Qarabağda saz olmuyub. Amma sən Salyandan aşıq, belə deyərdim, Pənahın, Qurbanxanın, gör kimlərin rayonundansan, elindənsən, obasındansan. Gələn həftə. Deyişə bilərsən Əli Vüqaroğlu'na? Hə? Baxarım. Baxarım. Yaxşı, deyişdirərəm saxır. Sonra kim qaldı? O birə də səs deyiblər. Balaca kişi. Yəni... Yuxun gəlir deyəsən. Salam, mən Müsal İsmailov. Can. 21 nömrəli iştirakçıyam. Kimdən səs gözləyirsən? Mən bütün Azərbaycan xalqından səs gözləyirəm. Harada, hansı rayondansan sən? Əsliniz haralıdır? Hansı rayonu təmsil edirsən? Mən, nə deyək, Qarabağlıyam. Sənə quzu kəsin, mən hamımız Qarabağlıyıq, eşq olsun. Bu barizə kişinin alqışlayaq. El oğlu, səssən. Səssən. Ay, nə gülürsən? Allah, sən soğlu. Mən belə iştirakçı görməmişəm. Özünə çox güvənir ki, bilir, yəni, öndə olacaq. Yaxşı, güvənir, güvənsin. Əziz tamaşaçılar, artıq bizim vaxtımıza çox az qalıb. Hər kəs bilir ki, saat yarım bu veriliş efirdə yayımlanır. Saat yarım ərzində bu iştirakçılara cəmi nə qədər səs gəlib? 273 səs gəlib. Bu da manat dəyərində 273 manat edilir. Bunun 60% AZS-lindir, 18% verginindir. Bu nümrəni yəsmə. Cəmi burada 20-30 manat bizə pul satır. Heç aparatın pulunu etmir. Hər kəs bilir ki, bu verişi həyata keçirmək çox çətin məsələdir. Verişimizin baş sponsoru nədir? Elə mənim rəhbərim altında olan Köklə Sazı Saz Evi. 7 yaşdan 50 yaşa zan. Aşıq sənətinin sirlərini kim öyrənmək istəyirsə, Dostluq Günə Tətrinin yanına gələ bilər. Orada sabah burada gözəl muğam oxuyan gənc xanəndələrimiz, muğam müsahibəsinin diplomatları, qalibləri verişimizdə olacaqlar. Və Köklə Saz Evinin tələbələri, maşallah, hamısı bir duruna qatarı kimi saz əllərində düzüləcək. Bəlkə sənə də saz öyrədək. Görmüsən özü qısazda. Örgəmək çox gec deyil, amma saz... Görürsən, füzülü balası görsən, necə if edir. Hər kəs öz yolunu seçib də mənə. Hər kəs öz yolunu seçib. Bəli, əziz müğəllərimiz, gözəl səsiniz varsa, gözəl oxumaq bacarırsa, məncə gəlin siz də sənin ulduzun yarışmasınız vaxtı var. Biraz vaxtı uzatmışam daha doğrusu. Qoşula bilərsiniz. Və bizim təşəkkürümüzü bildiririk gözəl musiqçilərimizə, Afiq qardaşımız başda olmaqla, gözəl ansambla, efir boyu əlaqə nömrələri gedir. Bilirsiniz ki, erşənlikləri, toyların ucu başlayıb. Təxminən 3-4 gündən sonra toylar başlayır. Siz də bu gözəl ansamblu dəvət etmək istəyirsiniz, 055-210-40-05 nömrəsinə zəhv vura bilərsiniz. Və səs rejissorumuz Elçin, sənə təşəkkürümü bildirəm. Seyid, əziz dostumuz, sənə, bizim redaktorumuz Zabir bəy, mənim əzizim, sənə təşəkkürümü bildirəm. Sən ümumiyyətlə çox peşəkar bir televiziya işini bilən bir insansan, təşəkkürümü bildirəm. Və Afət xanım, rejissorumuz, var olsun ki, belə kameramanlarımız, bax, bizim bu gözəl Aqsaqqal kameramımız, gör neçə illərdir bu lider, kim? Sərvər müəllim, öpürəm sizi və bu digər kameramanlar, Allah sizləri var eləsin. Düzdür, arada olur ki, hansı ki biz bir-birimizi dalaşırıq, barışırıq, amma əsas odur, Allah sizləri var eləsin. Çünki sizlərin sayəsində biz bütün dünya yayımlanırıq və sonunda təşəkkür yenə Lider TV-nin rəhbərinə və Lider ailəsinədir. Nə qədər vaxtımız var? Hə, 3 dəqiqədən sonra təxminən səs vermə, stop deyəcəyik. Yəni, 3 dəqiqə kimin sözü varsa, buyurun müsiflərimiz. Ümumilikdə bu iştirakçılar arasında, bax, yeni qoşulan iştirakçımız və Əli Vüqaroğlu və bizim bu tarifası. Qısa bir kəlmə fikrinizi bildirin, Sabir müəllim və digər müsiflərimiz. Başlayın, gələ. Vaxt azdır. Balaca balamız çox qəşən yoxudur, Sarı Bülbül mahnısın. Bayaq da dedim ki, Vakim müəllim. Balaca balamızın adı Vüsal İsmailovdur. Vüsal İsmailov, Qarabağlı, yazmışam. Əli də ki, elə sən Xoşovqatda görmüşdüm, mən ona vurulmuşdum. Aşıq Azər Xanlar oğlunun davamçısıdır. Torpaqdan yaşasın, onu yaşadır. Köt barmaqları var. Tarçalan balamızdır. Çox o da. Afiq. İnşallah onların hər ikisində gələcəyi var. Təşəkkür. Cavad.
Həmişə cavan. Hamısı gözəldir. Hamısı qəşəngdir. Bilirsiniz, bunlardan bizim haqqımız da, ixtiyarımız da yoxdur ki, biz bunlardan yüksək səviyyədə profesional bir ifa eşidək. Yox, yarışmadadır. Artıq yarışmadadır, bunlar məsuliyyət hissedilməlidir, öyrənməlidir. Ancaq indidən bilinir ki, kim bu sənətin dalıca gedə biləcək, kim yox. Səs vermə, stop. Səslər hesablanır. Təbrik edirəm. Təşəkkür. Buyurun, siz də. Mən də həmkarlarıma qoşuluram və deyilən məsləhətləri yadınızda saxlayın, çünki o sizə lazımdır. Siz gərək onu yadınızda saxlayasınız ki, gələn dəfə o təkrar olunmasın deyə. Bir daha uğurlar arzu edirəm. Qarabağlı balası sən, inşallah gələcəyin gözəl xanəndəsən, gözəl balasan, Allah səni qorusun. Uğurlar hamısına. Təşəkkür, həyəcan. Sən də gəl Günay xanım, sənə də təşəkkür, gözəl görsənirsən. Təşəkkür edirəm. Yanımda belə səhnə daha da gözəllik qatsın. Çox sağ ol. Səslər hesablanır, həyəcan, ürək möhkəm. Beləliklə, gələn həftənin düelçiləri kimlərdir? Deyirəm iştirakçılar, bilin və agah olun. Başım ağrıyır, nənəm xəstədir, babam xəstədir, nə bilim, qrip olmuşam, bu şeylər yoxdur. Gəlirsən bura, oxumursan, xəstəsən oxuma, çıx get, amma burada olmaq lazımdır. Gələn həftənin düelçiləri Əliş Kəlbəcərli, Mirnağa Hüseynov və kimdir? Nurlan Səfərov, nənəsi bübüsü elə deyir ki, ay, mənim nəvəm oxumur, gələn həftə oxuyacaq. Və gələn həftənin liderçiləri kimlərdir? Yenə öz liderliyini qorudu, saxladı Aşıq Əli Buqaroğlu. Təbriklər, təbriklərin daha liderdir. Və sonra kim oldu? Görün bura. Gəl, gəl. Bu da bizim gələn həftənin lideridir. Sənə də təbriklər edirəm. Bu da bizim Tunar Kəlbəcəridir. Uğur. Və nəticələr belədir. Gəlsin ekrana, tamaşaçılarımız da görsün. Beləliklə, deməli pərvanə 40%. Ağla qaldın, maşallah. Natiq və kimiz qaldı? Natiq ilə pərvanə düeldə qaldı. Elnur Kürdəmirli, yola sağlıq Kürdəmirə. Sabah 13:30-da görüşərik. Sağ olun.